Kardeş, bacılar, kol kaldırıp oynayan insanlar, her birinize teşekkür ederim. Bəli. Acizlere arka durmur Allah da. Arka durur cesareti olana. Cüretsizin varsız edir hayatta, varı verir o cüretli olana. O adildir, dur göndermir dur size. O alimdir, zəri vermir zər size. Fersizliği layık bilir fersize, fəri verir feraseti olana. Çok azizdir herkese öz kisası. Bu söz işte kimdi benden kisası? Müxtəsəri budur sözün kisası, kurban olup o qeyrəti olana. Bugün əmilər, mamalar ata qədər müqəddəsdir, ata qədər əzizdir. Əmilərə, mamalara gözün aydın olsun deyirik. Hərçənd əmilərdən bəziləri burada iştirak eləmir. Rusiyada, Moskvada yaşayırlar. Dönə dönə bu toy bacını təbrik edirlər və bəziləri buraya gəlib öz ailəsi ilə bu toy bacına. Mən bugün Azərə can sağlıq arzulayıram, öz xanımı sevinclə birlikdə. Rusiyada da dönə-dönə təbrik edirdi. Mən də bu efir vasitəsilə ona can sağlığı arzulayıram. Həsənə can sağlığı arzulayıram. Öz xanımı, Mətanət xanımla birlikdə bu toy bacında iştirak edirlər. Səhv eləmirəmsə, o bayaq rus dilində danışan balaca olanda onların övladı olmalıydı. Çünki, elə mi? Anda mən səhv etdim. Beləcə rəmlərin hər birlərinə Namika, Mahirə, Əsədə və kimler özlerini kalben, menen, emi sayır, mama sayır, her bir kese can sağlık arzuluyorum. Yine deyirəm ki, büyük kök nesildir burada, herkesin adını çekmeye ihtiyaç yoktur. Kimler kalben, menen, özünü azad kardeşe, kardeş hesab edilir, bacı hesab edilir, gönül hanıma, emi, mama hesab edilir, her birine gözünüz ait olsun deyirəm. Ve büyük memnuniyetle, emileri, mamaları, onların nümayəndələrini, ailə üzvlərini buraya dəvət edəcəm. İlk öncə təbriklərini, xoş arzularını eşidəcək. Ondan sonra məclisimiz öz axarı ilə davam edəcək. Buyurun, xahiş edirəm. Toy bacısında gözəl günlərdə iştirak edəcəksiniz. Mən hər birinizə can sağlığı arzulayıram. Çünki qardaş ailəsinə qoy bütün qardaş bacılar, onların ailə üzvləri gələndə gözəl günlərin sədasına, xoş günlərin sorağına gəlsinlər. Təbriklərinizi işləyəm. Mübarək olsun, qoruna xoş gəlmişsiniz deyirəm. Həmişə bu ailənin bir şey olan rəyimizi gəlmiş təbrik edirəm. Növbə can sağlığı olun. Çox Allah xoş gəlmişsiniz. Yəni, qəyəni də sonra qəyəməsin sözünə baxandan başımızı həmişə uyuyacaq. Allah xoş gəlmişsiniz. Allah hoşbəxt eləsin. Hoşbəxt eləsin. Hoşbəxt olsun. Allah hoşbəxt eləsin. Gözünüz aydın olsun. Mən sizə, sizlərin simasında burada iştirak edir və iştirak edə bilməyən bütün əmlərə, mamalara, onların nümayəndələrinə gözünüz aydın olsun deyirəm. Və gözəl musiqi ilə meydan sizlərin də. İşte başta başta. Güzel mazlar bizden. Gülüp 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 ben gelip de geçirir ben de ömür verir.
mamalar kol kaldırıp oynayan insanlar. Her birinize can sağlık alıyorum. Bəli. Əmi, mama, ata kadar müqəddəsdir, əzizdirsə, dayı, xala, ana kadar müqəddəsdir, əzizdir. Bugün dayılara, xalalara, hər birinə can sağlık alıyorum. Şükür dayısı dönə-dönə bu toy məclisinə öz ailəsiylə bərabər təbrik edibdir. Mən də bu efir vasitəsilə şükürə çox sağ ol deyirəm. Telefon həmişə şad günlər açılsın deyirəm. Xalaların hər birlərinə gözünüz aydın olsun deyirəm. İstərsə başqa yerdən gələnlərə, istərsə Azərbaycandan dönə-dönə təbrik edən xalaların hər birlərinə və burada iştirak edən özlərinə mənən, qəlbən, xalasayan hər bir kəsə can sağlığı arzulayıram. Min sir aləmində mən bir mənayam, keçilməz dəryayam, sonsuz bir çayam. Daşqıram, günəşəm, ulduzam, ayam, qüdrət çırağıyam, vatandaşıyam. Qoy bütün dayılar, xalalar, bacı balası üçün qüdrət çırağı olsunlar. Mən yəqin edir, şükürüm buna nümayəndələr olacaqdır. Onu o cümlədən xalaların hər birlərini öz ailələriylə, öz əzləriylə birlikdə buraya dəvət edirəm. Bacı balasının gözəl gününü təbrik eləsinlər, bacılarına xoş arzu dilələrini çatırsınlar, ondan sonra meydan məclis olarımdır. Buyurun xanımlar, yaxın görün. Düzü mən... Biz indi burada ad çəkmirik. Kimin ürəyində o xalalıq təbi var, yaxın gəlsin. Yenə deyirəm, şükürün də burada nümayəndəsi mümkün deyil olmasın. Xanımlar, gözünüz aydın olsun. Amma mən indi bilmirəm, siz adınız necədir? Amma məclisin gedişində belə baxdım ki, hər biriniz çox fəal iştirak edirsiniz. Həmişə zəhmətləriniz toy məclislərinə çəkilsin. Gün o gün olsun ki, bu xanım da sizlərin ailəsində xeyir işlərdə iştirak eləməklə öz borcunu edəsin. Təbriklərinizi eşitək. Bugün bizlər bir başının evində bir xeyir işidir. İlk öncə gələnfirmiz. Oğlanın təbrik edirəm. Gözləri aydın olsun. Həmişə belə gözəl xoş günlər görməyə biz onların evində yetişmələ nəsib olsun. Bugünün səbəbkarları könüllər aşinandır. Allah onların xoşbəxtləri xoşbəxtlər etsin. Hər zaman yüzləri gülsün, ürəkləri gülsün, ata-anasının başını uzatsın. Allah sizi xoşbəxtləri xoşbəxtlər etsin. Biz də belə bu gözəl məclisə gəlmişik xalalar. Ne yemeye hem oynayıp hem bunu deyip sevinmeye. Ama ben ne bileyim sen hamınızı alkışlayacaksınız bu hanımı bu güzel tebrikinden sonra. Var bu hanım, gözün aydın olsun. Çok sağ olun. Buyurun. Ay hanım, hamıdan çok zahmet çekenlerin biri sizsiniz. Neden siz tebrik edebilirsiniz? Mən Bakıdakı anamın yerinə təbrik edirəm. Anam burdan deyir ki, Allah xoşbaxt eləsin. Ay maşallah, sən nə dilli dilavar olasan? Ha, o türklər demişkən, laf, gözəl dəliqanlısan ha. Allah sənin can sağlığı versin. Çox sağ ol. Belə ürəkli, cəsarətli təbrik üçün var ol deyirəm. Sizlərin simasında bütün o dayı, xala, ailəsinin, nümayəndələrin hər birinə can sağlığı arzulayıram. Və meydan sizlərindir. Şükür dayısına da buradan salamlarımızı göndərik evə. Var olsun. Gözləriniz ayrı olsun. Gözəl mahnılar oxuyaq. Sen eşmeleyim sen, buna yüreğim sen, yârim yârim.
Çok sağ olun. Dayılar, halalar, onların numaraları. Gel gel, sabrı ben yanıma gel görüm. Ay Muhammed Ali, ne güzel adı var, sen adına yaşasın. Buyur görüm. Bir tane de yadımdan çıktı. Zeki Tala'dan bir tane halam var adı da. Metanet hala. Metanet halam da buradan deyir ki könlümdə. Təbrik eləyirəm. Çok yaxşı. Ay sağ ol ay Muhammed Ali, var ol. Sen çok cesaretli yer yetmesen, Allah senin canına sağlık versin. Ben de sizlerin adınla bir daha hemen o halalara çok sağ ol deyirəm bu efir vasitəsilə ki, sen onların təbriklərini, salamlarını çatdırdın. Çok sağ ol, var ol Muhammed Ali, var ol. Bəli, hörmətli məcruları, hər birimiz çok güzel bilir ki, müsəlmançılıq aləminin en müqəddəs qohumluğundan elə birincisi Kirvəlikdir. Bugün Kirvəli qohumluğu da bu ailədə çok aziz, çok müqəddəs durubdur. Mən bugün Teymur Kirvəni, onun xanımı, Nailə xanımı salamlayıram, gözünüz aydın olsun deyirəm. Arz edirəm ki, bütün Kirvələr bir-birlərinin ailələrində xeyir işlərin başında dayansın. Günə-günə olsun ki, Azad da öz ailəsi ilə Teymur Kirvənin ailəsində xeyir işlərin başında dayanmaqla öz borcunu ödəsin. Teymur Kirvə məclisdə var mı? Yaxın gəlsin, xahiş edirəm. Kirvə ailəsində gözəl bir gündür. Ben size can sağlığı arz edirəm sizlerin arasındaki bu kirveli qohumluğu 100 illerle devam etsin. Ve devam edildiği müddətdə de tez-tez tezelensin. Çünkü kirveli qohumluğun tez-tez tezelenmesi oğlan şoların çok doğulmasına dəlalet edir. Təbrik sizi işləyik. Üfəxt olsunlar, üfəxt olsun. Gözünüz aydın olsun. Ben de sizlere can sağlığı arz edirəm Azad. Güle güle olsun, sen de Kirvə ailesinde öz hanımınla her işlerin başında dayanasan. Can sağlığı arz edirəm. Bir Kirvəlikdə uğurlar dilerim sizlere ve musiklerimiz. Güzel bir musiki. Baş. Thank you.
Çok sağ olun, var olun, teşekkür ederim. Kirveler her birinize can sağlığı arz ediyorum. Dünyayı aleme bir car çekim ben. Cennet aktaran, gel kabaldadır. Beyye ihtiram, konağa hürmet, büyük bir mahal var, el kabaldadır. O müallim bayramı doktor Esedi, koşmalar ustadı Molla Sıracı, Hasan'ı, Yunus'ı, Rövşen Semedi, Kervan kimi şirin dil kabaldadır. Yayda da azalmaz himriyim karı, yayılır ellere dağların varı. Çekotsu kuzgulağı lilparı, ağrı şana çeker, el kabaldadır. Yayılıp aleme sözü el yarım, gül açıp aranı düzü el yarım. Yurdu, yuvası, özü el yarım, ahtarsan, arasan, gül kabaldadır. Bugün kabal ellerine, televiden, karacalardan gelen aileler, dostları, konakları var. Onlara selam verin. Hoş geldiniz diyorum. Arz ediyorum kanacılardan, yüzü beri kabal ellerine gelende hemşe koymazlarının sedasına soranlar olsun. Eylece de dünyanın harasından aslı olmayan Telavya'nın aracılara kimler ise davet edildi. Dünyancı gözler bunlara davet edildi. Telavya'dan gelen onlar kohumları, dostları buraya davet edilecek. Onların tebriklerini hoş arzularını isteyecek. Buyurun, hoş ederim. Yakın gelin. Bulmuşsunuz. Bilirsiniz, Karacalar Kabal'ın büyük kardeşidir. Allah sizleri var eylesin. Hemşe her görüşümüz toy meselinde şart günlerde olsun. Gözünüz aydın olsun. Tebriklerinizi içtik. Hemşe arzuyla bu ailede aramızın aylarınızı yok, bu güzelliğe. Bu iki güne de ömrü boyu gün sanca güzel değil, ömrünün akıllı değerli güzel geçmiş olsun. Hoşbeht olsun, hoşçakalsın. Hoşbeht olun kızım, inşallah. Gözünüz aydın olsun kardeşler. Hanımlar çok sağ olun. Burada açtığınız herkes için var olun diyelim. Hemşe gittiğiniz yerler, toy mezleri, kaydığınız yerler, şenlikler olsun. Gözünüz aydın olsun. Vallahi ben de çok şad oldum, görüştük. Hemşe toylarda güzel günlerde görüşerek var olun. Bir garajı vermek Sofya. Keçelim.
Bu güzel toy balsında Körül Hanım'ın rafiqeleri iştirak edir. Onların her birilerine can sağlığı arz edirim. Mən arz edirəm ki, bu gənclik illərində kazandıkları o dostluğu müstəqil həyata qədəm atandan sonra da işlətməyi bacarsınlar. Onlara uğurlar deyirəm. Könül kızım, senin o rafiqelerin harada eləşiblər? Yaxın gelsinler. Körül Hanım'ın rafiqeleri harada eləşiblər? Yaxın gelin xaşı. Güzel günüdür. Ben arz edirəm, bayaq da gecəlim ki, bu gənclik illərində kazandığınız bu dostluğu müstəqil həyata qədəm atandan sonra da işlətməyi bacarasınız. Buyur, təbrik edin. Hoşbəxt olsunlar. Allah hoşbəxt olsun. Gözünüz aydın olsun. Mən sizlərin simasında Könül xanımın burada iştirak edən rəfiqələrin və müəyyən səbəblərdən iştirak edə bilməyən rəfiqələrin hər birlərinə can sağlığı arz edirəm. Buyur kızım. Allah hoşbəxt edəsin. Var olun kızlar. Və gözəl musiqi bütün bax Könül xanımın rəfiqələri. We'll be right back.
sağ olun. Her birinize teşekkür ederim. Var olun deyirik. Bəli. Bugün bu gözəl toy vaxtında her birimizin, şəxsən mənim gözəl dostlarım olan ailənin də qohumları, yaxınları, əzizləri buradan İskəndər iştirak eləyir. Ramiz qardaşım mənim buradadır. O cümlədən Elxan bu gözəl toy vaxtına Almatadan gəlibdir. Bunlar deməli Azadın səfirlənməsə xala uşaqları olacaqlar. Amma mənim hər biri çox gözəl firdostlarım, qardaşlarımdır. Ay İskəndər, yaxın gəlin. Ramiz necə oldu? Elxanı mən buraya dəvət edirəm. Yaxın gəlin, xahiş edirəm. Elxan harada eləşibdir? Yoxsa vaxtı tərk elədim. Elxan, yaxın gəlin. Gəlin, xahiş edirəm. Buraya yaxın gəlin. Bugün sizlər üçün əziz olan qohum ailəsində gözəl bir toy günüdür, gözəl bir şad gündür. Sizlərin təbriklərini, xoş arzularını eşidək. Gəl İskəndər, yaxın gəlin. Elxan da mən xahiş edirəm, yaxın gəlsin. Mənim qardaşım Ramiz hardadır, ay Ramiz. Amma biraz da utandım soruşmağa ki, sən xeyir olun burada. Elxan, xoş gördük səni qardaş. Gəl Ramiz, yaxın gəl. Səni bağırma basıram Ramiz. Hörmətli bacıları, Ramizlə biz 11 il bir sinifdə oxumuşuq. 2 ildə əskəri birədi getmişik. Ömrümüzün 13 ilini birədi keçirmişik. Amma yenə də biz elə dost olaraq qalmışıq. Bəzən görürsən ki, bir nəfər birilə 3 ay yoldaşlıq ilində sonra qulaq vurmasına çıxırlar. Ramiz, səni bağırma basıram. Elxan var olun. İskəndər, çox sağ olun. Sizlərə can sağlıq arz verəm. İndi Bəhlul burada kənddəydi. Yəqin gedib deyiləm. Mən də bu efir vasitəsilə Bəhlul da can sağlıq arz verəm. Sizlərin təbrikini eşitə görmək sonra baxacaq işin gedişinə. Oğul, gözüm aydın olsun. Mübarək olsun. Xoşbaxt olsun. Allah o gün qismət eləsin ki, nənə baba olasınız. Ürəkdən təbrik elinə xoşbaxt olsun. Uzun ömürlü can sağlıq arz verəm. Hər ikisinə. Sana da sağ olun, akşamınız xeyir olsun, Fərman abim sağ olun, çox sağ olun. Sizi bu günlə, bu günlə daha da çox sağ olun. Maşınız bir də. Sağ olun, hal olun. Təbrik edirəm, bizim güzəl qalanı təbrik edirəm. Mübarək olsun, xoşbaxt olasınız, canınız sağ olsun. Sizi təbrik edirəm, günü xalam təbrik edirəm. Ona İbrahim Yezəyə, əlmət eləsin, ailəm böyümə. Nə bilim, gözəl gündür, gözəl sürə keçir, gözəl qohum qardaş. Hər şey gözəl, hər şey yaxşı. Sağ olun, canınız sağ olsun, yenə mübarək olsun. Bütün qohum qardaşı sağ olsun, sağ olun, onunla sağ olun. Var olun, mən də sizə burada iştirakçınız üçün çox sağ olayım, Könül xanım. Asibən bay, çox sağ olun. Hər dəfə siz buraya təbrik olunanda sizə xeyir dolar verir də ayaqda qarşıladınız. Çox sağ olun. Var olun, sizlərə təşəkkür edirəm ki, bu ailədən gələn yüksək təlim tədbirinə çəsiniz. Üzünüz əq olsun, var olun. Ailəşən xaş edirəm. Buyurun, gözəl bir musiqinə meydan sizlərindir. Sizdə olma yurdumuzda, yuvanızda, Elxan, sizdə görmək çox şadı. Bilirəm ki, ailəni burada iştirak edirsiniz. Gözəl mazlar oxuyun sizlərə istəyiniz. Yerine göre de bilir, sevdiğim bir şansı. Sen geldin ederim.
İmkan verip yalpaklara satkına
çok güvenip şöhretine taktına. Böyle sen de bel bağlama baktına. Böyle filan, böyle filan dünyada. Daha dünya, daha yalan dünyada. Oğul saymır, taftalayır atanı. Saçını yolur, yumruklayır ananı. Tanımıyır kandıranı, kananı. Böyle sersem, böyle filan dünyada. Daha dünya, daha yalan dünyada. Ali yaram, daha sözüm yok benim. Gözüm olup bu dünyada tok benim. Sevincim az, gönlüm olup çok benim. Biz geldik ederik, kalan dünyadır. Kara dünya, vallah yalan dünyadır. Kara dünya, vallah yalan dünyadır. Var olur. Dünyanın lezzeti keyfi damağdır. Bugün bu güzel toy mevsiminde Azad'ın bacanalarını buraya davet edeceğim. Azad. Azad haradadır. Ay Azad, bütün bacanalarınla meydan sizlerindir. Hayş eylem, yakın gelin. Yakın gelin Lale, yakın gelin. Sizlerin her birini bağırma basırım. Var olun diyorum. Amin, amin Lale. Buyurun, tebrik edeyek. Büyükçü kardeşimiz mübarek olsun. Mülak Azad'ı da, herkese tarafından yücelerine beni sevindirsin. Mübarek olsun kardeşimiz. Gel görün Lale, yakın gel. Gözünüz aydın olsun, hoş gelmişsiniz. Hem beş ailemde böyle şey işte, kapımız olsun, güzel senin önünde, güzelim, ailemde mübarek. Her birinize can sağlık arzu ederim. Bütün bacanalar, onların nümayendeleri, yakın gelin, meydansızlarında. Allah daim eşyalar versin, tamam mı? Yani geldi, çıkıldı galiba. Tekir Esen de bir hıyır bağlarına bak. Söz değerlendaki de ha. Başla başla. Bilirem bilirem matemada. Ve daha başa gittiğimiz günler yandan çıkıyor. Gece de ayın.
El yarım el yarım. Ay canım. Valla cemiyet verdi ya. Hayf demeye kalktı o ya. Elbette yani. Allah billah. Adam ne yorulur, ne ses başına düşür, insana lezzet veriyor. Bazısında hamıdan aziz, hamıdan mükaddes olan ailenin komşularıdır. Çünkü bu toy bəlsinin ilk dəfə sədasını eşidən, onun xeyir duasını verən qonşular olmuşdur. Elə bu toy bəlsinin hazırlığında iştirak edən də qonşular olmuşdur. Qonşular dünən də buradaydı, bugün də buradaydı, hətta sabah da burada olacaqlar. Bugün azadın qonşularının hər birlərinə can sağlığını buyuram. Gözünüz aydın olsun deyirəm. Arzu edirəm ki, bütün məhlələrdən, qonşularınızdan toyların səsi gəlsin. Gün o gün olsun, Azad da öz xanımıyla, öz evlatlarıyla bərabər sizlərin ailəsində xeyir işlərdə iştirak eləməklə öz borcunu ödəməyə çalışdım. Biz burada indi ad yazmamışıq. Söhbət Azadın qonşularından gedir. Bütün qonşular, yaxın gəlin. Təbriklərinizi, xoş arzularınızı eşidək, ondan sonra meydan məclislərindir. Gəlin, yaxın gəlin. Adətən qonşular deyəndə söhbət bəzən belə başa düşür təkcə kişilərdən. Xeyr, qadınların da zəhməti çoxdur. Doğrudan deyirəm. Hər birinizə can sağlığı arzulayıram. Özünüz sağ olsun. Həmişə zəhmətləriniz xeyir işlərə çəkilsin. Hər birinizin ailəsindən toy səsi, musiqi səsi gəlsin. Bütün qonşular bir-birlərinin ailələrinə xeyir işlərdə iştirak eləmək üçün tələsinlər. Bu bizim can ciğerimizdir ha. Tabii ki de Ferban Mellem Mellem Ezim'den sen tebrik ile. Tabii ki bütün kuşlar azizdir. El Oktan Ezim senin de adı günündü. Adı gününde yine tebrik edin. Hamza. Onun adı günüydü. Vay sizin kadar sana. Ben sentyabrın 29'unda kimin adı günündü? Öyle mi? El 30'unda da 2 gün bir adı yiymiş. Sizin de azizden de tebrik edin. Allah hoşbaht edesin. Boşa kalsın. Onun əvəzindən təbrik edirəm. Allah xoşbəxt olmasın. Oğlu şaxlı olsun. Gözünüz aydın olsun. Elə biraz öncə sizlərin də ailəsində bir gözəl toy olmuşdu. Onları da mən bir daha təbrik edirəm. Hər birinizin ailəsindən toy səsi, musiqi səsi gəlsin. Bütün qonşular, gözünüz aydın olsun. Hər birinizə can sağlığı arzulayıram. Buyur xanım. Hə, gülüm gülüm az başlayın. Olsun, bütün qonşular, meydan sizlərindir. Hamımızın ailəmizdə olsun belə gözəl günlər. Qallarımız üçün, əzizlərimiz üçün. Gülüm, gülüm, gülüm. Thank you.
qonşular hələ də belə bir
Oyar oyar benim dilim gelim. Bugün bu toy məslinin əsas tərəfi oğlan evi qudalar qodadır. Azadla Ələddinin eləcə də onların xanımları arasında yaranan bu qohumluğa mən ürəkdən alqış deyirəm. Allah özü mübarək eləsin. Can deyib can eşidən qudalardan olsunlar. Qucaqlarında nəvə nəticə gəldirən qudalardan olsunlar. Ələddin bir daha yaxın gəlin xahiş edirəm. Sizin xanımınız da yaxın gəlsin. Ailənin yaxşı bir ailə ilə qohum olması Allahın xoşbinə düşən qürbüdür. Allah özü mübarək eləsin. Qucağınızda nəvə gəzdirəsiniz, nəticə gəzdirəsiniz, gözünüz aydın olsun. Sizi ilə bərabər burada iştirak edən qudaların nümayəndələrinin hər birlərinə can sağlığı arzu edirəm. Bir daha sizlərin təbrikini eşidək, ondan sonra sizi ilə gələn bütün o nümayəndələrin müvəzifə şənlənməyə mənəvi haqqı var. Buyurun. Allah xoşbaxt olsun. Allah xoşbaxt olsun. Gözünüz aydın olsun. Sizinlə bərabər bütün qudalar nümayəndəsi. Meydan məclislərindir. Buyurun. Oh,
Ayağımda hayal ya.